Demək olar ki, dünyanın müxtəlif ölkələrindən turistlərimizi keçən ildəkinə nisbətən 20-30% artıq nəzərdə tutmuşuq. Avropa ölkələrindən, Ərəb ölkələrindən, Orta Asiya ölkələrindən, hətta Yaponiyadan, Çindən, bu kimi böyük dövlətlərdən, Rusiyadan belə, yəni Azərbaycana turistlərin sayı ildəkindən daha da artıq olacaq. Deyərdim ki, Azərbaycandan bugünkü gündə ölkə hüdudlarına gedən turistlərin ən çox say olaraq Türkiyəni göstərmək olar. Kuşadası, Bodrum, Alanya, Antalya bu kimi səyahət zonalarına üstünlük verirlər. İkinci yerdə Rusiya sanatoriyalarıdır, təbii ki, Avropa ölkələrdir, orada da yəni müalicəvi sanatoriyalar var. Yəni, əsasən üstünlük bunlar təşkil edir. Pik sezon gəlmədən, yüksək sezon gəlmədən indidən öz rezervasiyalarını, öz getdikləri yeri müəyyənləşdirsinlər, öz səyahətlərini müəyyənləşdirsinlər, indidən öz sifarişlərini versinlər ki, heç olmasa ən azından bir 30-40% endirim əldə edə bilsinlər.